Vahin 9'unda bütün İkinci Qarabağ müharibəsi başa çatandan sonra əldə edilmiş üç tərəfli şifahi razılaşmalara rəğmən Qarabağda saxta seçkilər keçirildi. Saxta prezident seçildi, dırnaqarası prezident. Və həmən bu şəxs dərhal bəyan etdi ki, onlar statusun dalınca qaçacaqlar. Bax, yəqin ki, mənim sözlərim onların yadından çıxıb. İkinci Qarabağ müharibəsi başa çatanda, Ermənistan ağ bayraq qaldıranda, diz çökəndə, kapitulyasiya aktına imza atanda, mən demişdim ki, status cəhənnəmə getdi. Və bir müddət, müharibədən bir müddət status haqqında biz cəfəng ifadələri eşitmirdik. Amma görür ki, bu yavaş-yavaş, bu qorxu bunların canından çıxdıqca yenidən revanşist qüvvələr baş qaldırır. Ona görə bütün bu amillər bir də onu göstərir ki, qanunsuz kriminal xunta rejimi azğınlaşıb, xarınlaşıb və qudurub. Unudub ki, Azərbaycan ərazisində yaşayırlar bunlar. Ona görə bütün bizim addımlarımız legitimdir, hüquqidir, ədalətlidir və bütün addımlara görə biz həm məsuliyyət daşıyırıq, həm gurur hissi keçirir.